başlıyor. 31 Oktyabr 2024. Dünyanın en güzel paytaxtı, Doğma Bakımızın esrarengiz mekanı. Dəvdəbə və kübarlığın lüks vəhdəti, lüksü və solda hərbimizi xoş gördük. Nağlara bənzər təntənədə, Nağlara bənzər təntənədə, Nağlara bənzər təntənədə, Nağlara bənzər təntənədə, bütün qonaqlar da əminim ki, əyləşməyədir. Tarihi yürmək istəyir. Odur ki, o gəlir, ölkənin əsas ulduzu, o gəlir, səhnəmizin zivası, o gəlir, Respublikanın xalq artisti, Kazımova, Aykın Ecazkar, Kazımova, gün günü qaynar, bəncəsiz, Aykın!
Oh,